Hansı formada və hansı gedişat birbaşa göstəricidir ki, bu artıq əməliyyatlıqdır? Çünki biz artıq cərrahi əməliyyatlardan danışırıq, ona görə ilkin olaraq buradan başlayaq. Buyurun. Bilirsiniz, əgər qalxanvari vəzin həcmi həddən artıq böyükdürsə, yəni buna heç bir dərmanın köməyi yoxdur. Əgər mexaniki təsir verirsə, yəni udma güclüyü, boğulma verirsə, təsəvvür edin, vəz böyükdür, nəfəs borsun, yemək borsun sıxır. Və nə qədər ki, bu maneə götürülməyib, o şikayət də keçən deyil. Ona nə qədər dərman verirsən, ver. Əgər döş qəfəsi arxasına enən ur varsa, mütləq cərrahi müalicə olmalıdır. Əgər qalxanvari vəz zəhərli zobdursa və bu yax qeyd etdiyimiz kimi 6 ay, 1 il dərman müalicəsi olur və effekt yoxdursa, birbaşa cərrahi əməliyyata göstərişdir. Zəhərli zob varsa, xəstədə gözündə böyümə varsa, birbaşa göstərişdir əməliyyatdır. Və yaxud qalxanvari vəzin tərkibində xərçəng varsa, düyündə şübhə varsa hətta, xərçəngə şübhə varsa, birbaşa göstərişdir əməliyyatdır. Yəni, bu cür hallarda əməliyyat göstərişdir. Doktor, hər struktur dəyişiklik göstəricisi xərçəngə doğru və ona meyliliyin işarəsi ola bilirmi? Yox, deyil, əlbəttə ki, deyil. Məsələn, struktur dəyişkənliyi nədir? Əhalimizin kütləvi ultrasəs müayinəsindən keçirsək, 70% adamlarda struktur dəyişkənliyi var. Yəni, ölçüsü, yəni balaca millimetrik düyün də struktur dəyişkənliyi sayılır. 10 santimetrlik düyün. Və xoş xəstəlisi və bəd xəstəlisi. Xoş xəstəlidə, bəd xəstəlidə ikisi də struktur dəyişkənliyi sayılır. Yəni, əhalimizin 70%-ində var. Amma bunun cəmi 7%, 5%-nin, o 70%-in 5-7%-ına xərçəngə keçmə ehtimalı var. Yəni, faiz etibarilə çox azdır. Biz yalnız məqsədimiz xərçəng şübhəsi doğuran, xərçəngə keçəcək və yaxud o müalicəyə tabi olmayan zoblar əməliyyat etməkdir. Yoxsa hamını tutub əməliyyat eləmək olmaz ki. Bəli. İndi qalxanvari vəzi əməliyyatlarında yeniliklər, hansı ki, bəzən bizi çox qorxunc formada görünən, əlçatan olmayan əməliyyatları çox əlçatan və çox yaxın, qısa bir zamanda böyük uğura qazandırdı. Amma bu haqda təbii ki, bəzən danışmadıqca insanlar bunun iç varlığından və bu yeniliklərin nə dərəcədə fəaliyyətindən belə xəbərsizdilər. Çünki baş verəcəyi, bayaq dediyiniz kimi, insanlar kimlərdəsə müəyyən ciddi fəsadlarla yekunlaşdığına görə cərrahi müdaxilədən qorxurlar. Amma burada bir məsələ də var, doktor. Onlar da haqlıdırlar. Çünki əməliyyatların əksərində insanların səs tellərinə toxunmalar və səslərinin ümumiyyətlə batmaları da müşahidə olunur, deyilmi? Buradakı peşəkar yanaşması da bəzən, belə deyək də, olmayan insanlar özünü peşəkar kimi bu əməliyyatlarda belə göstərəndə insanlarda da bir qorxu xofu yaranır da. Bunlar da var da. Bəli. Əlbəttə, baxın, qalxanvari vəz ən mürəkkəb anatomik quruluşa malik olan bir orqandır. Və bədənin ən mürəkkəb anatomik bölgəsində yerləşir. Yəni, qalxanvari vəz, balaca vəz olsa da, bunun əməliyyatlarında çox ağır fəsadlar meydana çıxır ki, bu, hələ Koxerin vaxtından var. Ölüm, qanama, qıc olma, səsin batmağı, tənəffüsün kəsilməyi, nəfəs borusunun zədələnməyi, yemək borusunun zədələnməyi, beynə gedən damarların kəsilməyi, mərkəzi sinirlərin kəsilməyi. Baxın, bunlar ciddi fəsadlardır və o deyir, elm inkişaf edir, yeniliklər meydana gəlir. Yeniliklər nəyə əsasən meydana gəlir? Hər hansı bir fəsad olur, insanlar elmi axtarış aparırlar, bu fəsadları necə azalda bilərik və müasir metodlar, müasir avadanlıqlar meydana gəlir. Məsələn, qısa bir şey götürək. Qanama. Qanama qalxanvari vəz əməliyyatlarında çox rast gəlinir. Nəyə görə? Ən böyük damarlar buradadır. Böyük qan təchizatı var. Əməliyyat sırasında qanama olur. Əvvəllərdə cərrahlar ora xüsusi alətlər qoyurdular, bir-bir bağlayırdılar və o damarların biri, ikisi atırdı. Əməliyyatdan sonra qanama başlayırdı. İndi bunu azaltmaq üçün nə meydana gəldi? Xüsusi alətlər, ütüləyən alətlər. Liqaşurdur, harmonik skalpeldir. Bunlar damarları, 7 mm qədər damarları özü yandırır və kəsir. Əməliyyat sahəsi tam quru keçir. Əməliyyat sırasında demək olar ki, qan itirmə yoxdur. 1 qram, 2 qram qan itirmə var, yoxdur. Və qan itirmə, qan olmadığına görə fəsad niyə yaranır? Qan tutur görmə sahəsini, alətləri qoyursan, siniri tutursan, zədələyirsən,
qalxanvari ətraf vəzi tutub zədələyirsən, xəstədə qıcolma olur. Siniri bir tərəfli tutub zədələyirsən, xəstənin səsi batır. İki tərəfli tutub zədələyirsən, tənəffüs kəsilir, xəstəyə həyati göstərişlə boru qoyulur. Amma bugün o alətlərlə əməliyyat komfortdur. Yəni, əməliyyat sahəsi qupquru olur, bütün anatomiyanı ayıra bilirsən, siniri görə bilirsən, qalxanvari ətraf vəzi görə bilirsən və təbii ki, onların fəsad faizi də minimuma enmiş olur və üz güldürücü olur. Həm cərrah üçün, həm xəstə üçün. Bəli. Çünki qan axmalarının da ciddi fəsad həyatını itirmə dərəcəsi var. Sinir monitoru. Baxın, artıq dünyada qalxanvari vəz əməliyyatını sinir monitorsuz eləyən cərrah yoxdur. Bugün əfsuslar olsun ki, bizdə Azərbaycanda var. Təbii ki, bunun maddi tərəfləri var. Bu, məsələn, hər kəs bunu qarşılaya bilmir. Çünki bir dəfə istifadə olunan şeydir. Xəstəyə işlənilir və tullanılır. Və bunu xəstə alır və ya xəstəxanalar alır. Bir maddi, böyle də baha deyil. Amma onun nəticəsinə baxanda gözəldir. Sinir monitoru ilə əməliyyat eləyəndə də səsin batma ehtimalı var. Amma sıfıra yaxındır. Məsələn, 200 xəstənin birində. Amma sinir monitorsuz əməliyyat eləyəndə səsin batma ehtimalı 5%, 10%. Döş sümüyü arxasına enən zəhərli zoblarda, xərçənglərdə bu 20%, 30%-ə qədər qalxa bilir. Görürsünüz nə qədər cərrahın işini rahatlaşdırır. Yəni, siniri qoruyursan və yaxud elə olur ki, əməliyyat sırasında siniri bilərəkdən kəsirik. Xərçəng keçib sinirə, sinirdə invaziya var və biz siniri kəsib təzdən ucuza tikirik. Bir neçə ay sonra bərpa olur. Əlbəttə, bu həmin monitorun hesabına olur. Amma o müasir texnologiyalarda, doktor, çox üzr istəyirəm, onların istifadə etməsi üçün də onlardan istifadə qaydasını bilməsi də vacibdir. Əlbəttə. Məsələn, məhz bugün qalxanvari vəz üzərində endoskopik əməliyyatlar meydana çıxıb. Tutalım, adi biri var bağlayasan, o həmin ultrasijon olsun, harmonik liqaşur olsun, bunlar əl çatmayan yerdə özü yandırır, kəsir. Düzdür, qalxanvari vəzdə bugünkü gündə endoskopik əməliyyatlar meydana çıxıb. Ağız içindən var, qol altından var, süd və vəzin altından. Buna ad qoyurlar bəzən cərrahlar şov xarakterli, kəsiksiz, amma bu kəsik var. Boğazda yoxdur, döşün altında var, qolun altında var və boğazdan daha böyük kəsikdir və o daha çapıq görünür və onun fəsadları daha çoxdur. Ümumiyyətlə, yəni mən bu sahədə işləyən, yəni bu sahəni mükəmməl bilən bir cərrahlar kimi demək istəyirəm. Artıq dünyada bu endoskopik əməliyyatla qalxanvari vəz üzərində əməliyyatlar artıq tarixə dönür, silinir, atılır. Niyə? Çünki əvvəla müddət olaraq uzundur. Yəni biri var yarım saat əməliyyat eləyəsən, biri var 2 saat, 3 saat. 2 saat, 3 saat xəstə narkoz altında qalır. Fəsad faizi açıq əməliyyata nisbətən qat-qat çoxdur. Maliyyə cəhətdən çox baha başa gəlir və gözlənilməyən fəsadlar meydana çıxır. Ona görə sırf bu sahədə, indi artıq radiofrekans çıxıb, məsələn, əvvəllər tutalım kəsiklə xoş xassəli 4 cm, 5 cm düyünü götürürdün, indi o ilə yandırıb çıxa bilirsən, həcmini kiçildə bilirsən. Əlbəttə, texnologiya inkişaf edib və bugün Azərbaycanda bunların hamısı icra olunur. Özü yüksək səviyyədə. İcra olunur. Mən yenə də deyirəm, bəzən də biz müasir texnologiyaların inkişafından hər zaman danışırıq, amma bəzən də bu qədər texnologiyalar varkən onlardan düzgün istifadə etməməsi o anlama gəlmir ki, yəni bu artıq texnologiyada olacaq səhv. Demək ki, bunun üçün xüsusi təlim və öyrənilməsi üçün illərlə öz üzərində işlənməsi də lazımdır. Necə ki, nə qədər baxın sizdə mütaliələr, araşdırmalar, çünki tibb səhiyyə hər gün inkişaf edir və bu texnologiyaların inkişafını mütləq bilmək lazımdır ki, bəzən də sual olunur, tamam, bunların nə kimi əhəmiyyəti var? Bu həmin dediyimiz bu müasir texnologiya ilə və bu elə qalxanvari vəzi əməliyyatından danışaq. Əhəmiyyətimiz bizim bəzən də bunu etməməyimiz ciddi onun fonunda xəstəliklər yarada bilərdi. Bəlkə də onların qarşısını alırıq. Bəzən də özümüz bilmədən. Yəni fərqində deyilik. Əslində böyük bir işləri, amma çox təəssüf olsun ki, çox cılız formada görürük. Amma bu haqda danışmaqla təbii ki, insanlar daha çox maariflənir ki, bəli. Nə qədər zaman, ümumiyyətlə elə bir müddət və göstərici varmı ki, doktor, cərrahi əməliyyata artıq gecikmiş bir dönəm deyirik və edə biləcəyimiz heç bir şey yoxdur deyirik. Əlbəttə, bu xüsusilə xərçənglərdə.
Bilirsiniz, qalxanvari vəzin xərçənginin belə özünün inkişaf mərhələləri var. Birinci mərhələdə xərçəng yalnız vəzin içərisindəki düyündə olur, düyünün içərisində olur. Əgər bu etapda əməliyyat olursa, xəstə tam sağalır, 100% sağalır. Və xəstə qocalır, başqa dərddən dünyasını dəyişir, bu buna problem yaratmır. İkinci etapda xərçəng vəzin içindəki düyünü aşır, vəzin 1 payını və yaxud 2 payını əhatə edir. Bu halda da sevindiricidir. Əməliyyat olub vəz tam götürülərsə və yaxud 1 paydadır, 1 pay götürülərsə, xəstələrin 100 xəstənin 80-i tam sağalır. Nə gözəl. 20%-də yalnız yaxın 5 ildə təkrar yarana bilər. Təkrarlanmalar, bəli. Əgər 3-cü etapda boyun limfa vəzlərinə metastaz verir artıq. Xərçəng vəzi daşıb, ətraf toxumalara limfa vəzlərinə metastaz verib. Bu zaman 60% xəstələr tam sağalmış hesab olunur. 40% yaxın 5 ildə təkrar yarana bilir. Ən pis nəticə isə o uzaq metastazlar verənlərdir ki, bunlarda sağalma 30-40%-dir. Təbii ki, bu da nədir? Nə qədər həkimə tez müraciət etsən, nə qədər doğru diaqnoz düzgün qoyulsa və bir o qədər əhəmiyyətli nəticə əldə etmiş olursan. Bax, heç uzağa getmək istəmirəm. Bugün icra etdiyim bir əməliyyat. Deməli, xəstə keçən həftə gəlib yanıma, ultrasəs müayinəsi elədik, bir dənə düyün var, şübhəli düyün. Yəni, xərçəng şübhəsi yaradan düyün. Və boynun limfa vəzlərində də 3 dənə limfa görünür ki, bu da metastatik limfa vəzisinə oxşayır. Bu, ultrasəs mütəxəssisinin yüksək professionallığından xəbər verir. Görüntü cihazlarının gözəlliyindən xəbər verir. Bəli. Müasir. Görürsən, heç bax, biopsiyasız şişə şübhələnirsən. Nəysə, xəstəyə dedik ki, əməliyyat olmalıdır, biopsiya olmalıdır ki, biz müəyyən eləyək, qalxanvari vəzi götürək, yoxsa eyni zamanda boyun limfa vəzlərini də çıxardaq. Xəstə dedi ki, doktor, əvvəl razılaşdı ki, əməliyyat, sonra dedi ki, yox, qol məğrəbə dedi ki, bir biopsiya eləyək ondan sonra. Xəstənin biopsiya elədi, xahiş ediblər ki, nəticə tez gəlsin. Baxın, nəticə gəldi düyündə folikulyar neoplazma şübhəsi. Yəni, bu 20% xərçəng deməkdir, 80% xoş xassələrdir. O limfalardan da biopsiya eləyiblər. Oradan cavab gəldi, xoş xassədir. İndi bir cərrah kimi mən buna inansam, həmin o mənə verilən informasiya inansam, mən yalnız qalxanvari vəzin 1 payını və yaxud tam götürməliyim. Limfalara ümumiyyətlə əl vurmalı deyiləm. Amma mən xəstənin adamına dedim ki, bax, mən görüntü olaraq şübhələnirəm ki, burada metastaz ola bilər. Onu açan kimi baxıb deyəcəm. Əgər razısızsa, vəzi də götürüm limfalarda. Xəstə təbii ki, dedi ki, razıyıq da doktor, siz nə deyirsiniz eləyin. Həqiqətən açdım, əvvəla vəzi götürdüm. Yardım baxdım ki, 50% xərçəngə oxşuyur. Düzdür, ekspres biopsiya var, göndərirsən, 1 saat ərzində, yarım saat ərzində cavab gəlir, amma ona qədər xəstə narkozda qalır. Açdım bölgəni, limfa, baxdım ki, yox, bu metastatik limfadır və çıxartdım. Bilirsiniz, bu sahədə praktika olmalıdır. Bu sahədə illərin qazanılmış olan təcrübəsi olmalıdır. İndi o qalsaydı, o xəstə bir də gələcəkdi əməliyyata, təkrar narkoz alacaqdı və təkrar o limfa vəzləri çıxacaqdı. Və o zamana qədər də nələr baş verəcəkdi, fəsadlar hara qədər gedəcəkdi, bu da artıq məsələnin ikinci bir tərəfidir. Ona görə hər zaman vurğuluruq ki, özümüzdə hiss edəcəyimiz bir dəyişiklik, narahatçılığın birbaşa istiqaməti mütəxəssis olmalıdır. Nə gözəl olar ki, bunu seçməkdə də bir az, çox rahat üsullarımız ola bilsə və seçə bilsək. Bu da bir problemin bir tərəfidir, doktor. Biz